Son dakika formalaşan insanlarda suallara cevap vermək istəyirəm. Mənə inanan kəslərə təbii ki. Sentyabr ayında Azərbaycanla Ermənistan arasında savaş olacağından söhbətlər gəzir. Mən elə bir şey hiss etmirəm, elə bir şey görmürəm. Təxribatlar təbii ki olacaq. Seçkilər gözləyir Azərbaycan, qəflətən bir seçkilər və bu seçkilərdən sonra 3-cü Qarabağ savaşa doğru hərəkətlər olacağı düşüncəsindəyəm. O vaxtacan bu cür təxribatlar, bu cür atışmalar, hadisələr baş verəcək. Mən avqustun ortalarında bu ilin ayın sonu yadındadırsa büyük bir təxribatlar olacaq, şəhidlər olacağı bəlkə demişdim, TikTok'da paylaşım eləmişdim. Və bu da baş verdi. Kim ki mənim dediklərimi izləyirsə, onlar görür, bilirlər ki, dediklərim necə doğru çıxdığınızı. Mənə inanan insanların valideynləri də büyük savaştan qorxmamalıdır, amma təxribatlardan ehtiyatlı olmalıdır. Getdikcə büyük təxribatlar olacaq, təxribatlar böyüyəcək. Sonuç təbii ki 3-cü Qarabağ savaşa doğru gedəcək, 3-cü Dünya Savaşının tərkibi hissəsi olaraq. Amma bu sentyabr deyil, bu il, bu seçkilərə qədər deyil. Çünki mənim fikirlərim belədir. Amma təxribatlar olacaq. Savaş deyil bu. Uzun müddətli bir savaş deyil. Ola bilər ki 3 günlük bir təxribat, belə bir atışma, belə şeylər hansı ki bu yaxın günlərdə olmuşdu. Savaş olmayacaq hələ ki yaxın bir aylarda 2024-cü ildə Azərbaycanı təbii ki dünyanı büyük zəlzələlər, təbii fəlakətlərdən qorumalıdır. 2025-ci ilə qədər qorxunc zəlzələlər dünyanın hər bir yerində olacağı düşünürəm, hiss edirəm. Və həbələ 3-cü Dünya Savaş. Həm 3-cü Dünya Savaş, həm zəlzələlər, təbii fəlakətlərin çoxaldacaq bir durum olacağını hiss edirəm. Həmişə dediyi kimi, bunu TikTok rəhbərləri məni nə tər ki siyasi adından güya siyasi proqnozlar verirəm deyə mənim səhifəni bağlayıbsa, bir daha mənim proqnozlarım düz olduğunu TikTok'un rəhbərliyi, TikTok'un özü də sübut elədi ki, insanları, dünyanı oyatmasını mənim kimi insanlar tərəfindən istəmirlər. Ona görə bizim kimi proqnozları verən adamları bloklayırlar. Ona görə də insanlar olaraq, qara millət olaraq hər kəs masonlara dur deməsə, dünya qaranlığa bürüyəcək. Masonlar kimlərdir? Dünya idarə edən beynəlxalq qurumların üstündə duran və onlara tapşırıq verən, gizli kapıların arxasında olan dünya gücləridir. Və dünya güclərinin qabağında da təbii ki, bütün millət, dünya, qara millət başa düşərək ayağa qalxıb dur deməsə, bu işlər durdurmaz. Bir dənə də bizim millətimizin, insanların, müsəlmançıların əsasən də bir xüsusiyyəti var ki, Allah alnında nə yazıbsa o olacaq deyə gözünlə gördüyü, bizim başımıza gətirdiyi, dünyacasına, dünyanın başına gətirdiyi fəlakətləri, oyunları iqlim dəyişikliyinin altında, iqlimin üstünə qoyurlar, iqlimin üstünə atırlar, Allahın işinə atırlar. İnsanlar pozulubdur, belədir, filandır deyə, Allah nə qəzat eləyir deyə bu qədər cahil kör olmamaq lazımdır. Bu qədər cahil körü bizi yeriyən indiki hal-hazırda cavanların 70-80% oxumamış cahil insanlar, onların formalaşmış kinoların və konsertlərin üzərində formalaşmış psixologiyadır. Çünki gələcəyi çoxları düşünmək istəmirlər, düşünürlər ki, nə olar olar, amma öldüyü zamanında, başına hadisə gəldiyi zamanında bir dənə qışqırtı səslər gəlir ki, o zaman heç kim ölmək istəmirlər nədənsə. Ölən danışa bilməz. Sağ qalanda mənə deyirlər ki, nə oldu, daha nə olmalıdır? Türkiyədə görmədi mi nə oldu? Sellər, sular bu dərəcədə son illərdə Azərbaycanda, dünyada olurdu mu? Mən bunları sizlər üçün İllər öncə demişdim.
İllər öncə bu barədə xəbərdarlıq eləmişdim. Hələ də ki, sağ qalan yaşayanlar üçün gec deyil. Biz neyniyək deyənlərə DAOS, BMT, dünya idarə eləyən DAOS, BMT bu kimi Avropa Şura qabağlarına millətləri çıxaraq bu hərbi gəmilərlə yaradan oyunları, meşaleleri qəsdən yandıran insanların qabağını kəsməsini, dünyada hal-hazırda masonlar siyasəti ilə yürüdən ərazi bölgələr üzərində, Rusiyada, Ukrayna üzərində və nə tər ki, İraqda, orada, burada bu kimi şeylər baş verdi. Bütün dünyada bu gedən prosesləri dur deməsə, qalan onları idarə edən və onun ətrafı olacaq. Qalanlar çox acı günlər yaşayacaq və onu da atacaq Allahın üstünə ki, Allah bizə bəlanı verir deyə. Nədənsə Allahın Quranda yazdığı, Allahın gücünün gələn, Allah tərəfindən gələn Quranda yazdığı lənət eləmiş insanlara heç nə olmur olan adi körpələrə, insanlara olur. 2025-ci ilə az qaldığı üçün, addım-addım yaxınlaşdığı üçün mən öz fikirlərimi bir daha sizə çatdırıram. Bugünkü gün klublarda, restoranlarda, mafiyalarda, orada, burada istirahat eləyən, bağ önündə, hardasa pul qazanan, biznes tikən bu insanlar mənim sözlərimi o qədər də ciddiyə almayacaq. Çünki onların işi yaxşı gedir. Onlar keyf eləyir, onlar istirahat eləyir və onların başı qarışıqdır. Sabah onların da başına bu hadisələr gələndə ola bilər ki, məni xatırlayanlar olar. Amma o günü gözləməmək lazımdır. Söhbət Azərbaycandan getmir, dünyadan gedir. Dünya bu sözləri işitməlidir. Dünya qara millət, mən bıx olmayan bir ekstrasensəm deyə bu sözlərə boş verməməlidir. Hər hansı professor danışanda bütün dünya bunu paylayır, sonra da o professoru ya öldürür, ya yox eləyir, ya da ki, belə, biz insanlar nə vaxt başa düşəcək bu şeylərin? Deyəcək çox şeylər var, deyəcəm bu yaxın zamanlarda, yavaş-yavaş proqnozları verəcəm. Sadəcə məqsədim bugün sentyabr ayında qorxan, savaşdan insanlar var. Elə bir fikirlər var, fikir formalaşıblar ki, güya sentyabrda savaş olacaq, o olmayacaq, qorxmayın. Bu mənim şəxsi fikrimdir.